Salam, hörmətli YouTube kanalı və Instagram izləyiciləriniz. Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində məktəbin dayanacağının yaxınlığında təmiri bir evimiz çıxışa çıxmışdı. İndi çıxım mən sizə mənzilin içində tanış edəcəm. Parka baxan binada yerləşir. Bu mənzilimizin giriş qapısıdır. Gördüyünüz kimi qazlar da qapının ağzından çəkilir. Tamamlanma işləri gedir. Yaxın müddətdə qaz da verəcək mənzilimizə. İndi keçib mənzilimizin içinə tanış olayım. Ətraflı məlumat verəcək. Mənzilimizə daxil oluruq. Mənzilimiz 82 kvadrat metrdən ibarətdir. 4 otağa düzəldirib. Əvvəlcə mənzilimizin qonaq otağına sizə tanış edeyim. Mənzilimizin qonaq otağı. Digər tərəfdən baxışı. Uşaq otağı. Digər yataq otağı nəsiz tanış edeyim. Bura ümumi otaq kimi istifadə edirlər. İkinci bir zal otağı demək var. Sanitar qovşağı ayrı-ayrıdır. Sanitar qovşaqlarla da tanış edeyim sizi. Və digər sanitar qovşağımız. Və sonda sizi mətbəxlə tanış edəcəm. Bu isə bizim mənzilimizin mətbəxidir. Mənzilimiz 4 otağa düzəldilir. Parka baxan binada yerləşir. Məktəbə dayanacağı çox yaxındır. Ətraflı məlumat almaqdan ötürü aşağıdakı suallara, nömrələrə zəng edib əlavə suallarınızı verə bilərsiniz. Buyurun, bizi izləməkdə davam edin.